Asan xidmət təhadə dairəsini genişləndirir. Yaxın vaxtlarda xidmətin yeni regional mərkəzlərinin açılışı nəzərdə tutulub. Bu barədə Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri müavini Ülvi Mehdiyev açıqlama verib. Növbəti iki asan xidmət mərkəzinin açılışı nəzərdə tutulur ki, bununla ölkə əhalisinin artıq 90%-nin asan xidmət mərkəzlərindən yararlanması üçün imkan yaranacaqdır. Növbəti aylarda ən qısa müddətdə Masallı və Qəbələ şəhərlərində regional asan xidmət mərkəzləri artıq fəaliyyətə başlayacaqdır. İşlər yekunlaşmaq üzrədir, çox qısa müddətdə artıq hər iki xidmət mərkəzinin açılışını, fəaliyyətə başlamasını görəcəyik.